Yani dede baba kaydasıyla bu Gəncədə Sürət Hüseynovun məşhur bir sözü vardı. Onunla cəzalandırdılar. Bu hakimiyyətin yürütdüyü siyasətin nəticəsidir. Davam edən siyasət dəyişmədikcə Gəncə hadisələri digər rayonlarda da təkrarlana bilər. Bunu Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Miraloğlu Kanal 13-ə müsahibəsi zamanı deyib. Baş verənlər hamısı yerlərdə olan əksər icra başçılarının harın, qudurğan və qanunları saymamasıdır ki, belə hadisələr baş verir deyə Miraloğlu əlavə edib. Bu istər Gəncə istər Tərtərlə bağlı olanlarda da siyasət dəyişilməlidir. Azərbaycan ordusu Azərbaycanı qoruduğu kimi, bu dövlətin dayaq sütunlarından biri olduğu kimi, Ali Başkomandan olaraq da Azərbaycan xalqı da öz ordusunu, əsgərini qorumağa borcludur. Bu Tərtərlə bağlı olan məsələdir, bu Tovuzda olan məsələlərdir və Gəncədə olan məsələ biraz əlahiddədir. Onun əlahiddiliyinin xüsusi cəhəti ondan ibarətdir ki, bu Elmar, onun familiyası necə idi o Gəncənin icra başçısının? Elmar Vəliyev. Vəliyevin. Bəli, bu Vəliyevin əslində bütün icra başçılarının belə hegemonluğu, öz başınalığı ona gətirib çıxartdı ki, onları da bu cür, yəni dədə-baba qaydası ilə, bu Gəncədə Sürət Hüseynovun məşhur bir sözü vardı, onunla cəzalandırdılar. Bu hakimiyyətin yürütdüyü siyasətin nəticəsidir. Bunu nöqtələmək lazımdır ki, belə hallar olmasın. Bunu bu siyasət dəyişmədikcə Gəncə hadisələri Azərbaycanın bütün rayonlarında ola bilər. Bütün icra başçıları istisnasız olsa ola bilər bir neçə istisna olsun, amma əksəriyyətdə istisnasız olaraq məsələlər belədir. Bu durğandır, öz başınadır, qanunları saymırlar və bir gündə çıxıb bunları cəzalandıracaqlar. Təbii ki, biz adam öldürməyi, qəsd eləməyi təqdir eləmirik. Qanunlar da bütün bunun əleyhinədir, insanlıq da bunun əleyhinədir. Amma nə qədər insanların haqqını pozmaq olar ki, hətta qanun pozdurlar deyə adamlar qəhrəman olurlar. Bu da Azərbaycan hakimiyyətinin yürütdüyü siyasətin məntiqi nəticəsidir. Ona görə bu dəyişilməlidir.